Heydər Əliyev Fondu və Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə Elmi Tədqiqat Hematologiya və Transfiziyologiya İnstitutu ölkə ərazisində qanvermə aksiyaları həyata keçirir. Rayon mərkəzi xəstəxanalarında talasimiyalı və hemofiliyalı xəstələri qan onun komponentləri ilə təmin eləmək məqsədilə keçirilən aksiya bu dəfə Şamaxıda fəaliyyət göstərən idarə müəssisə və təşkilatların kollektivləri, hüquq mühafizə orqanlarının əməkdaşları, ictimaiyyət nümayəndələri qoşulublar. Könüllü qan verənlərdən analizlər götürülərək laborator müayinələrə göndərilib. Ümumilikdə aksiyalarda 80-dən artıq könüllü donor iştirak edib. Mərkəzi Qan Bankının əməkdaşları tərəfindən toplanan qan və onun komponentləri ehtiyacı olan xəstələrin müalicəsində istifadə olunacaq. Mən bura bu günləri könüllü şəkildə qan vermə kampaniyasına gəlmişəm. Eşitdim ki, qan vermə kampaniyası keçirilir və könüllü şəkildə qan verməyə gəldim. Mən fikirləşdim ki, bugün mənim verdiyim bu qan kimsə hardasa bir yatan xəstəyə, nədir, imkansız adamlara, ehtiyacı olan adamlara bir məlhəm ola bilər. Qan vermə aksiyasında bugün Şamaxılarımız, istər dövlət qurumunda çalışanlar, istər digər vəzifədə çalışanlar hamımız könüllü olaraq gəlib bu qan vermə aksiyasından səmərəli olaraq istifadə edirik və düşünürük ki, bu qan vermə aksiyası ölkəmizdə talasemiya xəstəliyindən əziyyət çəkənlərin, yeniyetmələrin, uşaqların, uzunlar, bütün insanların şəfa gətirəcəkdir, köməkliyi göstərəcəkdir bu sayda.